İndi milyonçu olmağın yeni üsulu meydana gəlib. Sosial şəbəkələr vasitəsilə milyonlar qazanmaq mümkündür. Bildiyiniz kimi, sosial şəbəkələr dünyadakı milyardlarla insanın həyatının bir parçasına çevrilib. Bununla da bu platformalar yeni bir sektor halına gəlib. Sosial şəbəkə fenomenləri, getdikləri tətil bölgələri, əyləncə məkanları və öz yaşam tərzləri ilə küllü miqdarda sərvətin sahibi olurlar. Sosial şəbəkələrin öz istifadəçilərinə ödədikləri məbləği eşitsəz, sizin də yuxularınız qaçacaq. Google-un video platforması olan YouTube 7 milyondan çox izləyicisi olan şəxslərə orta hesabla 300 min dollar pul qazandırır. Facebook isə bu qədər izləyiciyə sahib olan profil hesabının sahibinə təxminən 187 min dollar ödəyir. 7 milyondan çox izləyicisi olan Instagram hesabının sahibi 150 min dollar, Snapchat və Twitterdən isə 60 min dollar qazanır. Yəni, bunun üçün öncə sosial şəbəkədə fenomenə çevrilmək lazımdır. Buna görə isə sizin şəxsi bacarıqlarınız və yaradıcılığınız kifayət edir. Bu səbəbdən tövsiyə edirik ki, sosial şəbəkədən pul qazanmağın yollarını öyrənəsiniz.